Kadın yardımasına bağlı esas çöreze işler, bu tikinti işlerdi bu. Sahada sahipşanlar şöbe kodunun düzeltilmesi. Bu sahipşanların inşaatına devlet desteği konusunda nöbette. Zamanda yani şifaları alınması, dinlerin alınması. Azerbaycan Respublikası regionlarının 2009-2010. 54 nəfəri dəvət eləməyi Təşkiyə İsmailin və bu təqribatı hazırlayan İqtisadi inkişafın təmin olunması ilə bağlı kültür təminatının gücləndirilməsi və öz fəaliyyətini bir neçə nümunəvi investisiya layihələrinizin ...5000 manat kredi götürmek istedim, götüreceğim Allah koysa. Ve bugünkü alınmış kreditleri kent tasarrufatı məqsədine, heyvandarlığın inkişafına sərf edəcək. Onların istehsal etdiyi məhsullar həmin zavodlar tərəfindən tədarük ediləcəkdir ki, bu həmin ailə fermer təsərrüfatlarının yaradılmasının inkişafında ve eləcə də onların istehsal etdikləri məhsulların satışında heç bir problem yaratmayacaqdır.